Hansı ölkədə daxili siyasət bugün postsovet məkanında hamısı ac vəziyyətdədir də, hansı ölkədə yaxşıdır? Bir götürün Ermənistan, Gürcüstan, Azərbaycan, Qatın, Orta Asiya, hamısı hansında yaxşıdır? Ukraynada göy yaxşıdır. Söhbət ondan gəlir, birində azadlıqlar biraz artıq olar, birində az olar. Hələ ki bir sabitləşmə oturmayıbdır, yerində oturmayıb. İndi mən sizə nə deyirəm? Bəli. Azərbaycan ağıllı iş gördü ki, böyükləri Azərbaycanın Qazaxıstan qədər təhlükəli vəziyyətdə deyil. Bunu bilməyimiz lazım. Nədə deyilik? Ona görə ki, Azərbaycan bütün hallarda öz problemini, öz təhlükəsizliyini Türkiyə ilə paralelləşdirdi. Bərabərləşdirdi. Söhbət Qarabağ məsələsindən gedir. Qarabağ Şuşa bəyannaməsinin mahiyyəti budur ki, Azərbaycana təhdid olanda Türkiyə girəcəkdir. Bu günləri Qarabağ üzərində Türkiyə ona görə o aktivliyi göstərmir ki, bu uzlaşmalı bir prosesdir. Bu prosesdə hamısı ilə bölgənin əsas təsir edici ölkələri ilə uzlaşaraq məsələdə qabağa çıxmaq olmaz. Türkiyə biraz qabağa çıxsa proses pozulacaqdır. İran qaçacaq, Rusiya qaçacaq, bizə qarşı başqa bir formatda hərəkət eləyəcək. Amma bu gün Türkiyə nə edir? Türkiyə Ermənistan üzərindən məsələni yumşaldaraq, Ermənistanla əlaqələri qurmaqla bizə xeyir eləyir də. İndi burada amma bir məsələ var. Fazilə bilmədim sözünü olsun mənim hansı sualı kimi. Verim siz də əlavə edin də. Sual da verim. Bəyin qeyd elədiyi Nazarbayev heykəlinin aşırma. Bir dənə 5 nəfər, 5 nəfər deyək ki, ixtişaşçı çıxır. Əslində bir mədəni siyasi mübarizə aparan heykəl aşırması ki. Yox, siz məni başa düşmədiniz. Mən dedim ki, o cür müstəsna xidməti olan bir adamı. Xalq deyil axı. Bir xalq Qazaq, məsələn, vicdanlı Qazaq. Nazarbayevə qarşı. Hər halda bu uzaq görən hərəkatın ikinci günü artıq qoca çıxdı şuar, çıxdı ortalığa və kütləvi şəkildə səslənməyə başladı. Mən simvolik olaraq onun birini onu dedim. Demək istəyirəm ki, yəni hər halda mən onu deyim ki, düşünmək lazımdır ki, xalqın düşünən hissəsi deyil də, 5 nəfər başqa. Məsələ xalq deyilmədi. Söhbət konkret bu hərəkatdan getdi ki, nəticə çıxardılmaq olan, ibrət götürmək olan və öyrənmək olan. Mən deyim ki, sizin də ürəyinizdən bunu açmaq keçir. Ona görə demək, Nazarbayev küskündür cəmiyyətdən. Əslində həm küskün bu realitədən yoxdursa ortada. Mənim üçün sözün doğrusu maraqlı deyil ki, o küskündür yoxsa prosesləri idarə edir mi? İcazə verin mən. Oyunun içindədir mi? Mənim fikrimcə yəni o lap əvvəldəki ilkin sözümdə dediyim ya biz öz imperiyamızı yaratmalıyıq ya hansısa bir imperiyanın vasitalı olmağa və ya hətta pis halda pis təmrəkəsi olmağa məhkumuq. Bunu təsadüfən demədim. Bu terminologiyanın da o imperiya və sahil sözündən istifadə edilməsindən. Bu qətiyyə müstəqil dövlətçiliyin əleyhinə olan bir fikir deyil.